عناية بي الزهراء أحسن سنة يا زينب إهيا جر عاشورا أحسن سنة يا Yorulmayacaq sənə başı oğlanım, şama təsalan quğa, əhsən sənə ya. Əşrarı edən rüsva, əhsən sənə ya. Eşki elədim mənə, əhsən sənə ya. Ta hürməti Zeynəb var, nuri hərəmin ölməz. Dinzində bir uşağın boynundakı deyin ölməz. Pərvərdəyə damanı fəttahın eyn ölməz. Çölünə bir təyid edəcəksən. Pərvərdəyə damanı fəttahın eyn ölməz. Can ölsən, cəhan ölsən, vallahi Hüseyin ölməz. Can ölsə, cəhan ölsə, vallahi Hüseyin ölməz. Etdin sən onu ehya, əhsən sənə ya Zeynəb. Sözü çəkəcəyəm bir yerə, əzizimin dəryatçı olsun. Hər yerdən oxuyayım, xeyyət. Tamam, o ki qara sordular. Bir qismət kəndilər fərat zəmcinə özlərin adlar. Ya zeylər müslümün qızı qaldı yatlar əyağımdə. Məqusundan Zeynəb hazırdadır, daldılar. Zeynəb kim bu balaları cəmləyəcək? Kim bir nanəcib bir iş gördü, tamamı pərişan balaları saxdılar. Həzrəti mübarək başım vırdılar, iki dənə neyziyə ucaqdılar Kərbəla zərazində. Gördülər o balalar əl başda qaça qaça Zeynəbə ta ay baba. Qaçan ağuləri səyyadə zəman sandı sonra yığdılar xəstələri bir yar yanmış çadıra. Fil bidahə Üstad Təqa yazıcı cəmdə deyir ki xeyməsin qurdu gecən Doxtər Sultanı Rusun xeyməsin qurdu gecə Doxtər Sultanı Ərəb qapısını açdı onun nə şəbəl fəzləzərə. Qorxuşmayın balalar, 24 dənə çadır Kərbələdə onun tikələrin cəmlədlər yar yanmış çadır suzandı. Əmma gecədir Zeynəb de balalarımdan qucadan ağlamayasız. Nə Bəlfət var, nə Hüseyn var, nə Əli Əkbər var. Hə, amma desən, deyin gördüm, xeymənin bir quşəsindən sızıldı zəzi gəli. Ay bala, nənəsindən küsəl aylar, o xadərdin deyə. Zeynəb deyil, səslədim rüqəyə bala, bən demədim o cadan ağlamıyamsız. Deyəm mən, nənəm rubabdir, bətər yana yana. Gəl, gəl, rubab. Oğlun ölüm, oğlanlarım ölüm, qardaşlarım ölüm, niyə belə ağlayırsan? Dedi qarın, elə ki qurub oldu ya şuradan. Supayladılar xeymələrdə İşmək bir rüqəyə aldım evi Sən nənəm zəhra Biz əllə səhsə bu sudan Biz aynən Xanəm İndi su içmişəm Qurup
kabistan-ı mescid-i palam-ı yahdariye. Hay basıtın gerdinen olsaydı balam ölmezdi. Hay sinemin ağrısı mehyem.